Torpaqları işğaldan azad edilən keçmiş məcburi köçkünlər, bəli, onlar artıq məcburi köçkün deyil. Bu tarixi qələbədə ordumuza və Ali Baş Komandana minnətdarlıqlarını ifadə edirlər. Noyabrın 8-i, 9-u və 10-u Azərbaycanın ən parlaq qələbə günüdür. Bu tarix şanlı zəfər kimi tarixdə qalacaq. Bu möhtəşəm qələbəni bizlərə yaşadan Ali Baş Komandana təşəkkür borcumuz var, deyir Şuşa sakini Vahid Bayramı. Cənab Ali Baş Komandan bir nömrəli milli qəhrəman adı verilsin. Bütün tək Azərbaycan xalqı üçün, bütün Türk dünyası üçün. 30 il bu günü gözləmişik. Bundan bizə əziz gün heç nə ola bilməz. Əvvəl bu günə qədər də biz məcburi köçkünlərin qayğısına qalıb cənab prezident. Bu gün də qalıb. Böyük bir qələbədir. Bu Azərbaycanın qələbəsidir. Bu qələbənin başında kim durdu? Bizim hörmətli cənab prezident Ali Baş Komandan. Mən hərbiçiyəm. Bir hərbiçi kimdən mənim prezidentə böyük hörmətim var. Çox böyük hörmətim var. Ağır ki, dediyin elədi. Ağır ki, Azərbaycan xalqı onun arxasında birləşdi. Xalqı birləşdirdi, xalqı birliyə çağırdı. Birliyi ilə də qələbə qazandı. Şükürlər olsun ki, 28 ildir həsrətində olduğumuz Qarabağ torpaqlarına qovuşma bizlərə də nəsib oldu. Məkirli düşməndən azad oldu vətən torpağı. Laçın rayonundan olan məcburi köçkün Sabir Mirzəyev deyir ki, bu şərəfli bir tarixdir. Prezidentimiz bizi həmişə diqqətdə saxlayıb və biz onu həmişə onun qayğılarını hiss eləyirik. Vitse-prezidentimiz Mehriban Əliyeva da birinci o işə girən vaxtı köçkünlərlə görüşdü. Onlara çox gözəl belə hər cür qayğı göstərdi. Bu gün də göstərirlər. İndi dünən cənab prezidentimizin çıxışı həqiqətən bütün köçkünləri, bütün Azərbaycan xalqını sevindirir ki, bəli, bizim belə Ali Baş Komandanımız, bizim belə sərkərdəmiz, bizim belə prezidentimiz var. Biz bununla həmişə fəxr eləyirik. Torpaqlarımızı azad etdiyinə görə, məcburi köçkünlük statusunu bizim üstümüzdən götürdüyünə görə biz ziyalılar, hamısı məcburi köçkünlər cənab prezidentimizə təşəkkür eləyirik. Ömrümüz boyu cənab prezidentimizə minnətdarıq. Təşəkkür edirik ki, işğal olunmuş torpaqlarımızı azad elədi. O torpaqlar, meşələr, dağlar sevinir ki, biz qayıdırıq. Cəbrayıl sakinləri də tarixi qələbənin sevincini yaşayır. Bütün çıxışlarını bir dəqiqə aralaşmadan, televizordan aralanmadan izləyirik. O qədər inamlı danışır, o qədər yumruğunu göstərir ki, həqiqətən də Azərbaycan xalqı bir yumruq kimi birləşdi. Prezidentimizin ətrafında, Ali Baş Komandanın ətrafında bizim torpaqlarımızı azad elədi. Ona görə də biz Ali Baş Komandanımızla fəxr eləyirik. Dünyada bir neçə sərkərdələr olub tarixlərdə. Bunlardan məsələn Şah İsmail Xətai, sonra Nadir Şah Əfşar. Mən deyərdim ki, onlardan sonra öz torpaqlarının, öz əhalisinin, öz Azərbaycanın uğrunda vuruşan ən böyük sərkərdələrdən biri İlham Əliyevdir. Bəli, Ali Baş Komandan, sizin adınız Azərbaycan tarixinə qızıl hərflərlə yazılacaq. Azərbaycan xalqının bu tarixi qələbəsi sizin rəhbərliyinizlə mümkün oldu. Zümrüd Tahir qızı, Yunis Əhmədli, ATV Xəbər.